Bacım Şəhlə xanımın bir neçə ay bundan öncə bilirsiniz ki, deməli onkoloji xəstəliyi aşkar olunmuşdu. Əməkdar artist Aybəniz Saşımova sosial şəbəkə paylaşımı ilə diqqət çəkib. Sənətçi bir müddət əvvəl xərçəngdən əməliyyat olunan bacısı Şəhlə Haşımovanın yeni görüntülərini yayımlayıb. Haşımova onun artıq sağaldığını və onkoloji xəstəliyə qalib gəldiyini bildirib. Sizinlə bu gözəl xəbəri bölüşmək istəyirəm. Bacım Şəhlada bir neçə ay əvvəl onkoloji xəstəlik aşkarlandı. Hər birimiz çox çətin dövrdən keçdik, lakin düzgün aparılan müalicələrdən sonra bugün aldığımız nəticələrə əsasən bacım onkoloji xəstəlikdən 100% xilas oldu. Qeyd edək ki, ifaçının bacısı Şəhlə Haşımova bu ilin martında Milli Onkologiya Mərkəzinə yerləşdirilərək orada əməliyyat olunub. Daha sonra ona çoxsaylı müalicələr olunub. Düzgün aparılan müalicələr əsasında bugün aldığımız nəticəyə görə bacım Şəhlə xanım 100% onkoloji xəstəlikdən azad olubdur.